Salam hörmətli izləyicilərimiz. Bugünkü TV müsabatın qonağı tanınmış aktyor Kamran Yunisdir. Kamran Bey, çox xoş gördük sizi. Bilinsəydik, necəsiz, yaradıcılıq işləriniz necə gedir? Əzəli xoş gününüzə gələk, xoş gününüz olsun. Üzümüzdə, simanızda olan xoş aura, xoş ifadə həmişə sizinlə olsun, sizin olsun. Heç vaxt o qəmə, kədərə dəyişməsin. Əsas məsələ budur. İşlərimiz, güclərimiz məmləkətin hər bir insanı kimi, hamı da necə, bizdə də elə. Biraz çətinlik, biraz yorğunluq, biraz qaçaqaç, biraz qovaqov və bütün bunlara rəğmən çətin də olsa, biraz məqamlarla asan da olsa bir tər yaşamağa çalışırıq. Şükür, əlhamdülillah. Allahın izni nədirsə, Allah bizə nəyə rəva görürsə, elə o qədər yaşaya bilirik. Şükür. Bildiyim qədər hələ ki, heç bir teatrda işləmirsiniz, yəni rəsmi iş yeriniz yoxdur. Qazancı hardan əldə edirsiniz, necə yaşayırsınız? Mən uzun illər belə özümü tanıyandan, belə sənət dünyasına qədəm atandan yox teatrında çalışmışam, bununla da fəxr eləmişəm. Bu gün də fəxr edirəm ki, ora mənim teatr olaraq ayaq açıb, yeriməyi öyrəndiyim, yeriməyi bacardığım bir məkan olub. Əslində qalanda böyük mənada teatr mahiyyət kəsb eləməyib. Əslində qalanda oranın yaradıcısı, oranın böyüyü Vaqif İbrahimoğlu mahiyyət kəsb edirdi. Amma yenə də nəzərə alsaq ki, o teatrın yaradıcısı Vaqif bəy idi. Vaqif müəllim idi. Mənim üçün həmin teatrda var olmaq çox xoş idi. Amma illər sonra Vaqif müəllim dünyasını dəyişəndən sonra mən teatrdan çıxdım, getdim. Üstün tutdum ki, azad sənətçi olmaq daha rahatdır, biraz daha sərbəst olursan. Çünki həmişə dediyim ki, mən azadlığı hər şeydən artıq bilirəm, hər şeydən üstün bilirəm. Amma deyəsən, mənə belə gəlir. Çünki biz aprel-mart aylarında məni teatra, yenə də yux teatrına dəvət elədilər. Mən də böyük məmnuniyyətlə getdim. Çünki bu yaxınlarda bildiyimiz kimi yux teatrının yubileyi yaxınlaşır, Vaqif bəyin yubileyi yaxınlaşır. Biz Vaqif müəllimin sonuncu tamaşalarından birini bərpa edəcəyik. Mən də həmin yəqin ki, əgər olunacaqsa, artıq mən martdan apreldən bu barədə heç danışmamışıq, mənə deyiblər, söhbət eləmişik. Olmalıdır. Əgər olacağı təqdirdə, mən də həmin layihədə olacam təbii ki, inşallah. Ən əsası isə teatr məsələsi, bizim gözəl rejissorumuz Mehriban Ələkbərzadə, bizim həmin o görüşdə onunla şəxsən söhbətimiz oldu. Düşünürəm ki, İnşallah o bildirdi ki, çox istəyər ki, mən teatra qayıdım, teatrda olum. Mən də inkar eləmədim. Dedim ki, mənə də xoş olar ki, yəni Vaqif müəllimin ocağında, Vaqif müəllimin çırağını yandıranlar içərisində mən də olsam, nə mutlu mənim alıma, amma azadlığımı əldən verməmək şərti ilə. Düşünürəm ki, bunun da bir çarəsini tapacaq, inşallah yaxşı olar. Kamran Bey, bir ara sizi seriallarda da gördü, amma sonra sən gidib seriallara çıxmadınız. Dəvətlər yoxdur, yoxsa özünüz getmirsiniz? Bilirsiniz, seriallar deyəndə ki, yəni iki seriala çəkilmişəm buna kimi. 2012-ci ildə Adil Azayın quruluşunda Son Həd serialı vardı. Orada da hər seriya bir film idi. Orada işləmişəm Adil Azayla. Çünki dəyər verdiyim, mənim üçün dəyərli olan sənətinə, insanlığına, şəxsiyyətinə dəyər verdiyim insandır. Bu mənim üçün ən önəmli faktorlardan biridir. Sənətçi olmaq hamı üçün mümkündür. Bu çətin bir şey deyil. Amma yaxşı sənətçi olub da yaxşı şəxsiyyət olmaq, bu hər adamın cürəti deyil. Adil Azay gözəl sənətçi olmağı ilə bərabər eyni zamanda gözəl də insandır, gözəl dostdur, gözəl yoldaşdır, gözəl ustaddır. Ondan sonra uzun fasilədən sonra, uzun
aradan sonra Rövşən İsaq dəvət elədi. Bu dəvətə xeyli məmnun oldum. Xeyli məmnun oldum. Və iş prosesində əvvəllər də institutlərindən Rövşən müəllimi tanıyırdım, Vüqar Əmirovu tanıyırdım. Yəni onlar bir-birindən ayrılmayan o zəncirbənd halqaları kimi insanlardılar. Qardaş kimi, dost kimi. Eyni zamanda da bir iş, onların bütün işləri birgə olur. Hansı ki bu hər adama müəssər olmur. İki nəfərin uzun müddət bir yerdə bir iş görməsi biraz çətin məsələdir, amma onlar onu bacarırlar. Bu da gözəl bir şeydir. Və vicdan haqqı 3 il sərasər mən o insanlarla işlədim. Mən o insanların bir insanlığına, iki böyüklüyünə, üç peşəkarlığına, dörd səmimiyyətinə, ümumiyyətlə peşəkarlıq nədirsə onun hər bəndləri, insanlıq nədirsə onun hər mənəvi laylarını o insanlarda gördüm. Sözün əsl mənasında heyran oldum. Və düşünürəm ki, biraz mənim xarakterim biraz sənətdə çox belə deyim də pedant insanam, çox xırdası insanam. Allah Teala mənə bu boyda bir ömür bəxş edib. Mən onu boş-boş işlərə sərf eləməyə xoşlamıram. Ona görə də gördüyüm işləri çox həssaslıqla seçməyə xoşlayıram. Çünki istəmirəm ki, nə vaxtsa mən dünyada olmayanda mənim əzizlərim əgər məndən sonra qalacaq insanlar olacaqsa, deməsinlər ki, burada bir zay işi olub, burada bir nəsə bir zay bir işi olub. Ona görə mən yüz çəkilməkdənsə düz çəkilməyi daha üstün bilirəm. Mənim üçün daha önəmlidir. Gözəl iş görmək lazımdır. Qürur verici işləmək lazımdır. Əgər Marcello Mastroianninin bir gözəl sözü var. Deyir ki, mən yaxşı aktyor deyiləm. Mən sadəcə olaraq zövqlü insanım və yaxşı rejissoru seçə bilirəm. Bu mənada mən Marcello Mastroianni ilə Ruslar demişkən, Adinka adlanmı razılaşıram. Tamamilə ondan razıyam ki, bəli, mən yaxşı aktör deyiləm. Mən sadəcə zövqüm var, yaxşı rejissoru tanımağa bacarıram. Ona görə 100 dənə adam da mənə dəvət göndərsə, yox. Kamran bəy, ümumiyyətlə, bugün seriallar həm tamaşaçı tərəfindən, həm sənətkarlar tərəfindən çox tənqid olunur. Sizcə çatışmayan nədir? Peşəkarlıq. Peşəkarlıq. Bilirsiniz, peşəkarlıq deyirəm, bu o qədər çox şaxəli bir anlayışdır, peşəkarlıq. Qarşılığında kimsə mənə qayıdıb deyə bilər ki, mən İncəsənət Universitetini qutarmışam, hansı peşəkarlıqdan danışsan, deməli mən peşəkarım da yox. Bu belə düşünmək olmaz. İncəsənət İnstitutuna belə deyək də ildə bir 30 dənə aktyor girir, 5 ildən sonra 30 dənə də aktyor oranı qutarır. Abituriyent girir, aktyor oranı qutarır. Amma bu bizim vaxtımızda indi də bəlkə də elə deyirlər. Deyirdilər ki, bu 30 nəfərdən əgər 2 nəfər sözün əsl mənasında peşəkar insan çıxsa, bu artıq böyük uğurdur. Olur ki, olmur da. Bir deyirsən, yoldan bir keçən gəlir və insaniyyət institutundan xəbəri yoxdur, anlayışı yoxdur, amma görürsən ki, sözün əsl mənasında elə dəqiq oyun tərzi, elə bir mükəmməl oyun göstərir ki, adam heyran qalır. İstedadlı. Bəli, təbii ki. Yəni, belə deyək də, İncəsənət Universiteti oxumaq böyük şərtdir. Vaxtı ilə Cavanşir Quliyevin bu qeyri-peşəkar bəstəkarlarla bir davası vardı yadınıza gəlirsə, yəqin ki, gələr. Deyirdi ki, məsələn, xanım İsmail qızı deyirdi ki, mən konservatoriyanı bitirməmiş, amma yazıram. Cavanşir Quliyev deyirdi, yazırsan, düz edirsən. Yaz, mən demirəm yazma, amma peşəkar, bəstəkar notu bilməlidir. Notu bilmək şərtdir. Bu peşəkarlığın, belə deyək də, şərtlərindən biridir. Mən də eyni zamanda öz
Müstəvim də Cavanşir müəllimlə tamamilə razıyam. Sən istedadlı ola bilərsən. İstedadlı ola bilərsən. Amma istedadın təməli bilgidir, elmdir, onu öyrənmək şərtdir. Niyə? Çünki istedad Allah vergisidir. Allah vergisidir. Allahın qüdrətini, Allahın niyyətini, məramını bilmək olmaz. Bugün Allah sənə bu istedadı verə bilər, sabah istədiyi məqamda bu istedadı səndən ala bilər. Bizimsə elmimizin üstünlüyü onda ola bilər ki, biz bu istedad dediyimiz bir şeyin yavaş-yavaş təməlin qazırıq və ona əsaslı təməl qoyuruq, onun elmini. Çünki istedaddır. Mən gəldim bugün çəkilişə, İstedatdır da, həvəs yox, mənim bugün həvəsim yoxdur oynamağa, çəkilməyə həvəsim. Gəlmir də, gəlmir. Gəlmir, amma ilhamın gəlib gəlməməyə ilə döyür, təbin. Mən peşəkaramsa, mən o təbi necə gətirməyin yollarını bilirəm. Və yaxud, mən peşəkaramsa, mən peşəkarlığıma, elmimə, sənətimin elminə köklənib də, mən öz prosesimi gerçəkləşdirirəm. Əgər təb gələrsə, ilham gələrsə, o istedad gəlib o məqamda gəlib mənə yardım eləyərsə, nə gözəl. Gəlməzsə, gəlməsin, özü bilər, Allah bilər. Çünki mən peşəkaramsa, mənim peşəkarlığım hər zaman, hər yerdə mənə arxa olmalıdır. Bu da elmdən gəlir, savaddan gəlir, bilikdən gəlir. Savadsız adamsa heç vaxt mükəmməl ola bilməz, mümkün deyil, çünki savadsızdır. Savadsızın gözləri, üzr istəyirəm sözümə görə, bəlkə kobud səslənəcək, amma mən bunu deməyə məcburam. Çünki mən tərbiyəsiz deyiləm, sadəcə olaraq mən sənətimi sevdiyimə görə dəqiq təyinim vermək istəyirəm. Savadsız insanın gözləri ilə, savadlı insanın gözləri arasında fərq, birinin gözlərində savad, elm, ziya, işıq, nur olur. O birinin gözlərində isə qoyun gözləri olur. Üzr istəyirəm, qoyun da mənə bağışlasın, qoyunu təqdir edirəm. Çox mənasız, dəyərsiz düymə gözlər olur. Bugün də Azərbaycan seriallarında belə insanlar az deyil. Az deyil. Görürsən, oynayır. Nə olsun, oynamaq şərt deyil. Təsadüfi gələnlər də seriyyətdir. O da ola bilər, o da ola bilər, bu da ola bilər. Fərq eləmir. Sən 5 il İnsanət Üniversitetində təpik döyə bilərsən, gedib gələ bilərsən. Amma sənin sənətdən anlayışın olmaya bilər. Mən bunu deməklə kimsəni aşağılamıram. Mən Azərbaycan mədəniyyətində çalışıb, vuruşub, sözün əsl mənasında peşəkarlıq göstərən hər bir adamı görüb, onu dəyərləndirməyə sevən adamım. Ən azından sosial şəbəkələrdə məni tanıyanlar, mənim dostumda olan insanlar görürlər ki, mən bir dəyərli sənətçi görəndə hamıdan fərqli olaraq, bunu deməsəydim, ürəyim partlayardı. Burada biraz özümdən də biraz müştəbihliyə edeyim. Hamıdan fərqli olaraq, mən gözəl bir sənətçi görəndə mən onun şəklini götürürəm, onun haqqında xoş sözlər yazıram. Hansı ki, bunu heç kim eləmir. Özlərinin şəkillərini paylaşıb, özlərini tərifləməkdən başqa heç kim bir şey bilmir. Çünki egoistdirlər. Bu da sənətçi ruhundan, sənətçi istedadından gələn bir şeydir. Elmli olsalar, olsaydılar əgər, o elm imkan verəcəkdi ki, ətrafındakı istedadlı insanları da görüb, onları dəyərləndirə biləydilər. Niyə mükəmməl olmuruq? Onun kökündə bu da var. Çünki qorxuruq. Gör, necə bir-birindən belə harmonik şəkildə bağlıdır. Qorxurlar, öz istedadlarından bacarıqlarına əmin olmadıqlarına görə ətrafda olan istedadlı insanları dəyərləndirə bilmirlər. Dəyərləndirə bilmirlər. Səhv eləmirəmsə, Viktor Hugo'nun özəl bir sözü var. Bu yaxınlarda oxudum mən onu bir posterdə. Deyir, öz nurundan, nuruna, işığına güvənirsənsə, başqasının parlamağından qorxma. Bu, önəmlidir. Bax, eyni şey, yəni çox belə yayıldı söhbət, toparlayın, bir yerə gətirin. Aktyor sənətinin elmini bilməmək, müasir dünya kinosunun
dünya tiyatrının üfüklerini görebilmemek, muasir dünya tiyatrı kino sənətinin hansı qatda olduğunu bilmədiklərinə görə bugün bizim sənətimiz, kinomuz, bax, aşağı yuxarı bu səviyyədədir. Amma pəcmürdə olmağına dəymir, çünki Azərbaycanda yenə də deyirəm, dəyərli, peşəkar, mənim bildiyim, Adil Azay var, Rövşən İsaq var, Vüqar Əmirov var, digər çalışan uşaqlar var. Baxırsan ki, yavaş-yavaş onların işığını tutub gələnlər var. Bu da gələcəyə bir balaca ümid verir. Mən həmin o işığı tutub gələnlərə deyərdim ki, bacarsınlar, peşəkarlarla işləsinlər. Peşəkarlarla işləsələr, bəlkə onda onların işləri bir nəsə bir səviyyədə ola bilər. Yox, işləməsələr, elə olduqları yerdə də, praxiya da deyirlər də, yerində addımlamaq. Elə yerlərində addımlaya duracaqlar. Bu da ona oxşayır ki, deməli, onlar sənət yaratma naminə bunu eləmirlər. Sadəcə 5 günlük dünyadır, yəni az qalmayayım da, bu sənət deyir, az qalmayayım da, bu sənət deyir. Aydındır. Kəmran bəy, bugün bir çox sənətkarlarımız var ki, onlar artıq kölgədə qalıblar, hansı ki illər öncə onların sənəti həm Azərbaycan kinosu mədəniyyətində, həm də teatr mədəniyyətində özünə məxsusluğu var idi, imzaları var idi. Bugün həmin sənətkarlar kölgədə qalıb. Sizcə rejissorlar, mütəxəssislər onlara müraciət etməkdən çəkinirlər, yoxsa özləri kənara, sənətkarların özləri kənara çəkilib susqunluq nümayiş etdirirlər? Sənətkar kölgədə qalmır. Çünki, belə deyək də, brilliant necə kölgədə qala bilər? Əgər brilliantdırsa, o kölgədə qalmayacaq. Əgər kölgədə qalırsa, görsənmirsə, deməli, brilliantdır. Sirkondur, prosta indi. Bir də başqa tərəfi var. Bir başqa baxım ucağı da var. Bəlkə onları qani etmir bu yeni çəkilən filmlər? Gəlin belə danışaq da. Mən insanlar tanıyıram, ad çəkməyəcəm. İnsanlar tanıyıram. Heç bunu çağıran da yoxdur. Çağıran da yoxdur. Gəlir otur referdə, deyir ki, mənə çağırırlar, mən baxıram, xoşuma gəlmir. Ona görə imtina edirəm. Niyə çağırmırlar onları? Egoları var yoxsa? Yox, sadəcə olaraq müasir dünyanın, belə deyək də, parametrlərinə uyğun deyirlər. Ya da həddindən ziyadə o qədər, məsələn, Rasim Balayev kimi istedadlıdırlar, bacarılıdırlar və bir də ən önəmlisi, bunları dəvət eləyəndə onlar elə bir ödəniş istəyirlər, halal haqlarıdır hansı ki, onlar onun qarşılığını verə bilməyəndə onlar da ondan imtina edirlər, vəssalam. Yəni, mən Rasim Balayevdən savayı belə bir ikinci, bir böyük bir sənətkar, adı çəkən bərəm ki, kölgədə, yəni Rasim Balayev, Fəxrəddin Manafov, yəni peşəkardır və peşəkarlığın müqabilində öz maddi dəyərini tələb edən adam olduğuna görə heç kim ona yaxın gedmir. Və bir də bir şey var, ən önəmlilərindən də birisi. Bizim rejissorların bəziləri, hamısı yox, bəziləri ağıllı aktyordan qorxurlar. Ağıllı aktyordan qorxurlar, savadlı aktyordan qorxurlar. Mən bir dəfə, bunu mənim sözüm, nəsə bunu deməsəm daha yaxşı. Ona görə sağ vermişim, çəkin. Siz təvazökardan uzaq olacaq mən bunu desəm. Çünki özüm mən başqalarının haqqında dəqiq təyin verə bilərəm, özüm haqqında verə bilərəm. Özüm haqqında da elə bir söz deyə bilərəm ki, bu artıq özündən müştəbihliyə oxşaya bilər. Tamaşası deyək ki, Kamran Yunus özündən danışır. Hansı ki, mənim ən nifrət elədiyim şey özümdən danışmaqdır. Kəmran bəy, bu yaxınlarda Azərbaycan Film Kinostudiyasından direktoru dəyişdi. Filmlə söz düşmüşkən, necə düşünürsünüz? Film sahəsində bir yeniliklər, dəyişikliklər olacaqmı sizcə? İnanmıram. Çünki mən işığı görmürəm. Bu Kafka deyirdi, mən tunelin sonucunda o işığı görürəm, mən görmürəm. Kim istəyir məni qınasın? Deyirsən, Fərri oğul ol, vur sərincəsindir. Mən o şey ki, mənim əlimdədir, mən ona inanıram.
Mən inanıram ki, mən bugün gedəcəm evə, bugün dincələcəm, amma sabah bilirəm ki, ya Ramiz Rövşəndən, ya Vaqif Bayatlı Odərdən, ya Esmirə Mehi qızından, ya Elçin Mirzəbəylidən bir şeir tapacağım, oxuyacağım, onu dəqiq bilirəm. Əgər Allah Taala göydən başıma daş salıb öldürməsə məni, yəni ölməsəm, sağ qalsam bunu eləyəcəm. Buna əminəm, çünki bu mənim əlimdədir. Bu mənim əlimdədir. O şey ki, mənim əlimdə deyil, mən onu barədə heç nə deyə bilmərəm. Deyə bilərəm. Yəni, görünən dağa nə bələdçi, görünən kəndə nə bələdçi. Yəni, 25 ildir, indi biz deyək ki, çəkirik, filan, beş məkan, o yan, bu yan. Gəl, sadalıyaq. Hansı filmləri çəkmişik? 3 ya 2 dənə, 1 dənə nəyin sağlığını çəkmişik. Amma hanı? Çox maraqlıdır ki, o filmləri biz ekranlarda da görə bilmirik. Sanki görə bilmirik. Xaricdə festivallarda nümayiş olunmaq üçün yəni, çəkilir. Yəni, festivallara gedir, gedmir. Bir dənə, iki dənə festivala layiq filmimiz var ya yoxdur, belə deyək. O festivala layiq filmi də çıxarsınlar, üzə qoysunlar, biz də görək. Ən azından tutaq ki, televiziyalar... Sistem düzgün olmadığına görə, o televiziyada onu almalıdır. Mən bu, belə deyək də, bu fincanı almışam, bu çaşqanı almışam, bu mənimdir. Mən bunu düzəltmişəm. Sən bir dəfə deyə bilərsən ki, bunu vermən istifadə edirəm. İki dəfə deyə bilərsən, üç dəfə deyə bilərsən. Dördüncü dəfə deyəcəm ki, kapitalizm sözünün kökü kapitaldır. Çox qəribə şeydir ki, biz yenə də hələ sosializm düşüncəsi ilə yaşayırıq. Biz hələ də sesleri düşüncəsi ilə yaşayırıq. Həqiqətən, ot ido, əvvəlindən sonra A'dan Z-yə kimi hamımız sosializm düşüncəsi ilə yaşayırıq. Amma sosializm də cəmiyyətində yaşamırıq. Bilmirəm nə mənə, hansı cəmiyyətdə yaşayırıq, amma bu, bu düşüncə kapitalizm düşüncəsi deyil. Çünki mən bayaq dedim bundan əvvəlki bilmirəm Şeyx Əbdülün verişinə baxdım. Çox dəqiq düzgün təyinlərim verdi. Nə qədər ki Azərbaycanda kinoteatr industriyası bərpa olunmayacaq. Hansı ki Sovetin vaxtında hər kolxozda, hər savxozda, hər kənddə kinoteatrlar var idi. Deyirdik, hə, kinoteatrda heç nə anlam vermirdi. Amma çox önəmli bir şey idi. Niyə? Çünki bir film çəkilir, tutaq ki, dövlət buna ayırdı, yeri gəlmişkən kinoda olan pul heç nədə yoxdur. Heç nədə yoxdur. Bir futbolda bir kinoda olan pul, mən rüşvəti nəzərə almıram. Heç nədə yoxdur. 5 milyon xərcləyib bu filmi çəkdik. Laf heç mən Rusiya demirəm, Amerika demirəm, başqa Avropa, hansı ki insanların sayı olan dövlətləri demirəm. Belə balaca xırdaca Azərbaycanı götürürəm. 5 milyon pul ayrıldı, bir bədii film çəkdik. Əgər bu bədii film dünya standartlarına uyğun olsa, dünya parametrlərinə uyğun olsa, istəyir sevgi səhnələri, istəyir döyüş səhnələri, istəyir dedektiv səhnələri, bütün parametrlərini Avropa səviyyəli bir iş ortaya qoysaq və Azərbaycanın hal-hazırda, bu dəqiqəki günündən danışıram. Azərbaycanda neçə kinoteatr var? Mollardan bir yerlə. Daş çatlasın, belə, 7 dənə, 8 dənə, yaxşı 10 dənə hörmət edək. 10 dənə. 10 kinoteatrda bu fili hazır olan kimi 10 kinoteatrda birdən-birə sərgilənsin. Biletin qiyməti 5 manatdır. Oradakı adamların sayı nə qədərdir? Adam sayı, tamaşaçı sayı. Hamısı şərtdir. Kinoteatrları qoyuram kənara. Əgər Azərbaycan əhalisi 10 milyondursa həqiqətən deyildiyi kimi, bunun bir 4 milyon atıram qırağa. Uşaq, filan, qoca, əlil, şikəst, filan. Qaldı 6 milyon. 6 milyon, 1 milyon da elə belə atdım qırağa, elə belə sadəcə olaraq qoydum kənara. Qaldı 5 milyon. 5 milyon adam 10 manat biletdən, bilet pulundan, əgər o filmə gedib baxsa, bir gün, iki gün, üç gün civarında
ne kadar edilir? 5 milyonu vurak ona. Ama qeyd etdiyiniz gibi bölgelerde artık yoktur kinoteatrlar. Olmadığına göre de Azerbaycan'da kino çekmeyi hiç kime sərf eləmir. Sərf eləmir. Çünkü ya gerek satsın, çeksin, Rusya bazarına çıksın, ya Türkiye bazarına çıksın. Çünkü o bazarların da səviyyəsi aşağı değil. Biz səviyyəcə aşağıdayıq. Əcnəbilər seyrə balonlarla çıxır. Biz elə avtomobil minmiyiriz. Veyahut qonşularımız fil boyda işler görür. Biz elə qarışqanın ayağının ayaq barmaqlarını düzeltmeye çalışırıq. Bunu mən deməmişəm. Bunu birin Sabir deyib, birin Mirzə Cəlil deyib. Haqlıyan, özür istəyirəm. Belə olan təqdirdə biz hansı inkişafdan, hansı üfüqlərdən danışa bilərik? Yoxdur o üfüqlər, mən o üfüqü görmürəm. Ən peşəkar televiziyalarımızda belə dünya dünyanın bütün televiziyalarında ARRI kameralarından istifadə olunur. Mini ARRI. Bizim televiziyaları gerek gezə görə neçə dənə ARRI tapa bilərik? Hiç ARRI'nin adını bəyə çoxusu bilmir. Bilənlər tutar ki, 3 dənə, 4 dənə, 5 dənə ARRI varsa, onu işlədən adamlar yoxdur. Necə işlədirlər? Atırlar avtomata və salam çəkək. Amma kino avtomatı sevmir, televiziya avtomatı sevmir. Gərək manual rejimdə işığı ayarlayasan, nə bilim, balansı ayarlayasan, nə bilim, nəyi. O kadar şeyler var. Benim peşem diyor, ben onu bilmeli değilim. Ama kameramanlar bunu bilmeli değil. Işığı bizde Azerbaycan'da bilmirlər. Doğrudan bilmirlər. Montajı bilmirlər. Kino senaryo mektebi Azerbaycan'da yoktu. Kino senaryo necə yazılır bilmirlər. Allah, səhvləri de olur. Hamısı şərtdir. Hamısı şərtdir. Bax, cahilliyimiz neden irəli gəlir? Bilirəm, sizin suallarınızı belə çoxdur, mən də çox danışıram. Nədən irəli gəlir? Biz öyrənmək istəmirik. Doğrudan öyrənmək istəmirik. Türkiyədə bir adam aktör olmaq istəyir. Aktör olmaq istəyir. O tez qaçıb kino productionlara, filanlara, beş məkanlara özünü dürtmür. O pul yığır. Gelir peşekardan bunu öğrenir. Veya gelir bunu Almanya'da öğrenir. Gelir bunu harda ama öğrenir. Gedə bilmeyen öz memleketinde bakır, peşekar adamı aktarır, tapır. Aha, ben filan kestden öğrenebilirim. Gelir ondan öğrenir. İran'da beğenmirik. Danışanda deyir, İran filan. İran kinosu dünyaya ağalıq edir bu dəqiqe. İran'da niye ağalıq edir? Çünkü kino rejissor olmaq istəyən uşaq 7-8 yaşında atasına deyir ki, mənə bir 20 il bunlar var, ama bu müasir dövrdə hamımızın telefonları var. İndiki telefonlar maşallah Hüseyin Seyidzadənin dövründəki kinokameradan daha güclü çəkir. Mənim telefonum ta ki full HD çəkir, mənim kompüterim onu aça bilmir. Daha belə güclü peşəkar proqramlar yükləyirəm ki, o videonu aça bilsin. Yəni indiki şərtlər o kadar gözəldir ki, hamı gözləyir ki, mənə ARRI verəcəklər, cavan uşaqları deyirəm. Hamı gözləyir ki, mənə kinoplyonka verəcəklər. Yox, elə olmur. Çəkmək istəyən o telefonla da çəkər. Bu. Körpəlikdən bunu öyrənə-öyrənə gəlmək lazımdır. Biz isə öyrənmirik. Biz isə deyirik necə? Mən istedadlı uşağım. Özdə hamımız elə bilir istedadlıyıq. Biz seriala çəkilən, biz Vicdan Haqqı serialı çəkəndə 10 milyon Azərbaycanın, 10 milyon sakini bizə 10 milyon dənə məsləhət verirdilər. Sən elə oynama, belə oyna. Sən belə eləmə, belə hamı peşəkarlar axı. Kamran bəy, filmlərdən söhbət açdıq. Yəni tamaşaçılar bugün filmlərdən narazılıq edir. Tamaşaçılar eyni zamanda ekranlarda yayımlanan dublyaj filmlərindən də, dublyajdan da narazılıq edirlər ki, bəsitlik var, deməli, qeyri-səmimilik var, səslənmədə problemlər var və s. Bildiyiniz qədər siz də dublyaj, artıq uzun müddətdə dublyajda işləyirsiniz, dublyaj aktörü kimi sizi tanıyırıq. Siz vəziyyəti necə izah edərdiniz? Nələr çatışmır? Şükürlər olsun ki, mənim işlədiyim
Azərbaycan televiziyasının dublajı. Şükür olsun, şükür olsun ki, bugün Azərbaycanda normal, peşəkar dublaj eləyən studiyalardan biridir. Bu bir. Mən inkar eləyə bilmərəm ki, təkcə AzTV, çünki mən ATV-yə də hərdən birdən gözüm dəyir. Orada Xəzər televiziyasında da var? Var, var, çoxsunda var. Mən bacaranları deyirəm. ATV-yə də gözüm dəyir, ATV də maşallah pis yazmır. Yəni, bəlkə texniki qüsurlar var. O da filmin orijinal film olmamasından irəli gəlir. Siz elə deyirsiniz, mən gərək televiziyanın bütün paxırını açım, töküm ortaya belə. Problem yoxdur, deyə bilərəm. Bu filmi bir insan çəkir 30 milyona. Ya 100 milyona, 50 milyona, 60 milyon verib film çəkir. Dünənə kimi biz Azərbaycan türkləri olaraq gedirdik pirat olaraq bu filmi oğurluyurdu, gətirirdi və bunu səsləndirib verirdi efirə. Qüsurlar buradan gəlir. Çünki bu oğurladığımız film orijinal film deyil. Mən dəfən bir dəfə bunu demişəm. Çünki oğurlanan diskdə bir dənə diskdir, onun içində daroşka yoxdur. Görüntü səs hamısı bir-birinin üstündədir. Amma orijinal disklərdə görüntü bir daroşkadadır. Səslər 32 daroşkada olur, səhv eləmirəmsə, müasir dünya kinolarında. Əgər səhv eləmirəmsə, 32 daroşka. Səsdə 32 dənə xətt var, yol var. Biri, nə bilim, təbiətin səsidir, biri, nə bilim, nəyin səsidir, biri itlərin, pişiklərin, heyvanatın səsidir, biri nəyin, axırda insanların, aktyorların səsidir. Və o orijinal diski götürürlər, taxırlar aparata, bir dənə aktyorların səsini çıxardırlar oradan. Və biz dublaj eləyən insanlar həmin bizim dublaj elədiyim bizim səsləri 30-durlar həmin o daroşkanın içinə. Nə baş verir? Filmlə bizim səsimiz olur həmahəng. Hansı ki, ayda bir dəfə Türkiyə kanalında TRT-də belə baxırsan dublajda, deyirsən, ay Allah, bu türklərin filmidir, yoxsa dublajdır. O qədər mükəmməl və iç-içə olurlar filmlə səs. Bizdəsə həmin o orijinal diski almağa, belə deyək də, 30 milyona biri film çəkib onu sənə 5 manata satan deyil. Heç 1000 manata da satan deyil, 1000 dollara da satan deyil. Onun qiyməti 60 min, 70 min, 80 min, 100 min, bu arada fırlanır o filmlərin qiyməti. Hələ onda menedjer gəlib danışır, deyir ki, 5 dəfə yayım üçün 70 mi verəcəksən? Alıb səsləndirəcəksən, 5 dəfə verdə gecək, ondan sonra yasaqlanacaq tezdən. Belə olan təqdirdə bütün dünya televiziyaları dəli deyirlər ki, özləri serial çəkirlər. O filmləri almamaq üçün televiziyalar başlayır öz seriallarını çəkməyə. Çünki ona 150 min verirsə, elə o 150 minə burada tutaq ki, bir Azərbaycan parametrlərinin 15 dənə seriya çəkə bilər. Amma normalda bir 4 dənə, 5 dənə seriya çəkə bilər. 4-5 seriyada 4-5 film deməkdir də, belə deyək. Əgər bizim vicdan haqqının parametrlərinə geçsək. Çünki bizim bir seriyamız 1 saat yarım idi. 1 saat 20 dəqiqə, 1 saat belə, bu arada. O daha sərfəlidir. Ona görə də xaricdən film alınmır, öz serial məkanını genişləndirməyə başlayır televiziya. Biz nə onu eləmək istəyirik? Buradansa oğurluq filmləri yazmaq istəyirik, qalırıq bab elə. Amma serialların keyfiyyətsizliyi bir, orijinal diskin olmamasıdır. Ən önəmli. İki də ki, bilirsiniz, bayaq, yox. Bilirsiniz, yaxşı aktyor heç vaxt pis iş görə bilmir. Heç vaxt. İstəyirsən ona 1 manat ver, istəyirsən milyon ver, pis aktyor pis aktyordur, yaxşı aktyor yaxşı aktyordur. Gəl belə danışaq, gəlin belə danışaq. Mən hərdən səndiyə,
Özür istedim ona göre. Mənə 100 min də versən, mən şeiri bildiyim kimi deyəcəm. 1 manat da versən, mən şeiri bildiyim kimi deyəcəm. Vəssalam, qurtardı, getdi. O ki qaldı seriallarda aşağı səviyyənin olması. Belə deyək də, kinoda, teatrda özünü tapa bilməyənlərin çoxu bu deyə dublyajdadır. Dublyajdadır. Dublyaj kinodan daha çətindir. Çox çətindir. Məsələn, mən özümü dublyaj aktoru saymıram. Niyəsini deyə bilərəm. Allahdan gizlidir, bəndədən də gizlədən deyiləm. Uşaqlar var ki, vərəqi götürürlər belə əllərinə dublyajda. Və otururlar, parta-parta oxuya-oxuya gedirlər. Nə gözəl, çaşmaq söhbəti yoxdur. Amma yaşamırlar. Oxuyurlar. Yaşamırlar deməyək də, yəni onun aktor tərəfini o qədər önəmsəmirlər. Mən onu bacarmıram. Mən bacarmıram, mən ətər deyim ki, bilirsən necə eləmək olar, belə eləmək olar, elə eləmək. Mən deyirəm, bilirsən necə eləmək olar. Səs aşağı tonda danışmaq çox çətindir. Bir var sən hündürdən, bax Azərbaycan aparıcıları, televiziyada aparıcıları hamısı qışqıra-qışqıra danışırlar. Çünki qışqıraraq danışmaq yaxşıdır. Diksiyada problemlər yoxa çıxır, o qədər güc sərf eləmirsən və s. və s. və s. və s. Kinoda, bizim kinoda, bizim dublyajda qışqırıq var. Hamı qışqırır niyəsə görə. Heç kim Azərbaycan dublyajının aktorlarına demir ki, illahi sözü yoxdur. İllahi, illahi nədir? İlahidir də. Və s. və ilaxırı, və s. və ilaxırı. Qeyri peşəkarlar dublyajımızda çoxdur. Çoxdur. Yəni, Allahdan gizlindir, mən bəndədən bunu gizlətməyəcəm. Amma peşəkarlar da var. Təəssüf ki, atla itin, yağla şorun qiyməti bu məmləkətdə birdir. Təəssüf, təəssüf, təəssüf. Hələ belə olacaq uzun müddət, çünki mən işığı görmürəm. Kamran bəy, verilişimizdən öncə sizinlə kiçik bir söhbətimiz oldu. Qeyləndiniz ki, ziyalarımızın böyük əksəriyyəti öz sözünü deməkdən çəkinirlər. Tutaq ki, biz jurnalistlər də dəfələrlə şahid oluruq ki, cəmiyyətdə baş verən hansı bir hadisəyə münasibət bildirmək üçün sənətkərə müraciət edirik. Cavabında sağlıq ki, biz siyasətçi deyilirik, bu söhbətlərə qarışmırıq. Sizcə, niyə Azərbaycan ziyalıları, sənətkərləri öz sözünü deməkdən çəkinirlər fikirlərini? Öz işıqlarına güvənmirlər. Bayaq dediyim o, Viktor Hugo'nun sözü. Öz işıqlarına güvənmirlər. Öz peşəkarlılarına güvənmirlər. Və yetərincə az olduqlarına görə, bir-birilərinə arxa ola bilmədiklərinə görə o həqiqəti deməkdən çəkinirlər və səlam. Təxminən bir müddət öncə siz sosial şəbəkədə çox aktivlik nümayiş etdirirdiniz, rəylər bildirirdiniz, statusları yazırdınız, amma sanki son vaxtlar bir qədər səngiyib. Çünki bilirsiniz, nə yazım? Otura belə iki dost söhbət edəyəm. Nə yazın? Axı, nə yazmaq olar? 25 ildir Qarabağı ala bilmirik, nəyi yazaq? Bəzi xanımlar kimi sinema açım, şəkil çəkdirim, adam istəyir altına yazsın ki, neçiyədir? Kobud danışacaq. Yəni, fərqi nədir? Qarabağda anamızı, bacımızı zorladılar. Biz də oturmuşuq, deyirik ki, kimsə torpaqlarımızı, bir kişi ağatlı, hamımız ağatlı olanı gözləyirik. Nə yazın? Qarabağda bir dənə. Zəngəzuru vermişik, Borçalını vermişik, Dərbəndi vermişik, Təbrizi vermişik. Hamısını verə-verə gəlmişik də bu nöqtəyə çıxmışıq. Və sizə elə gəlmirmi ki, biz Qarabağı əbədilik vermişik. Mən demirəm, amma vermişik. Mən deyirəm, sizə elə gəlmirmi? Mən ondan qorxuram. Mənim bu alnımdakı bir qeyrət kəlməsini mən necə silim? Mən hansı kişilikdən danışım, hansı böyülükdən danışım?
Mən heç kimi qınamıram. Sadəcə mən bu dünyadan bir qeyrət kimi getmək istəmirəm. Çünki nə olar mən Balakənliyəm ya bir tərəfim Salyanlıda. Mən Azərbaycanlıyam. Mən Azərbaycan türküyəm. Türkü deyə bilmirəm. Çünki türk öz haqqını qazanan, alan millətə deyilir. Türk basılmır, türk sarsılmır. Mən nətər deyim mən Azərbaycan türküyəm? Baxı, mən həqiqətən türküyəm. Mən türk adını öz adımın üstünə yapışdıra bilmirəm. Çünki türk bunu eləməz, biz eləyirik. Biz torpağımızı ala bilmirik. Bilmirik ya zəlzələdən, ya vərvələdən. Mən nədən yazım? Mən yazıram, sonra utanıram, deyirəm, yəni torpaq gedib, vətən gedib, insanların yaşayışı bugündə, hansı günümə sevdim, nədən yazım? Bütün bu dərdlərin içində durum, mən Gülçiçəkdən yazım, adamın üzünə tüpürərlər. Deyin ki, Kamran Yunus yalan deyir. Mən heç kimi qınamıram, hamı yaxşıdır, hamı əladır. Allah canı sağ eləsin. Nədən yazın? Mən... Kəman Bey, sosial şəbəkələrdə tez-tez fikirlər səslənir ki, indi çox qorxulu gənc nəsil yetişir, feminist gənc nəsil yetişir, Azərbaycan dəyərlərini davam etdirməyən dəyərlərinə qarşı gələn nəsil yetişir. Siz bu gəncliyi necə dəyərləndirirsiniz? Böyük Mirzə Cəlilin bir gözəl sözü var, deyir. O şeylər ki, olmalıdır. Yox, Üzeyir Hacıbəyəm sözdür. O şey, bilmirəm hansındır, beynim qarışdı. O şeylər ki, olmalıdır, deməli elə olacaq. O şeylər ki, olmalı deyil, deməli heç olmayacaq. Vəssalam. Yeni nəsil. İnsanlar o qədər ailəsini dolandırmaqdan ötürü, bir qarın çörək qazanmaqdan ötürü o qədər qaçırlar, qovurlar ki, artıq övladlarının necə tərbiyə olunması yaddan çıxır. Artıq, bəlkə mən bunu deməməliyəm, amma deyəcəm, artıq böyük bir narkoman nəsil yetişir. Artıq böyük bir əxlaqsız nəsil yetişir. Amma bu mənada mən gələcəyə bir balaca optimist baxmaq, nikbin baxmaq istəyirəm. Çünki istəmirəm ki, biz məhv olub gedək, amma məhv olub gedməyəcəyik. Doğrudan gedməyəcəyik. Çünki su gələn arxa bir də gəlir. Kimsə deyirdi ki, Azərbaycanda teatr ölüb, Vaqməm deyirdi ki, yalan deyirsən, qələt edirsən. Nə qədər ki, mən sağım, Azərbaycanda teatr ölə bilməz. Çünki mən ələ sağım. Bu yaxınlarda adını çəkməyəcəm, bir-iki nəfər televiziyada oturub deyirdi ki, Azərbaycanda kino ölüb, kino ölüb, kino ölüb, kino ölüb. Mən buradan o cür ağzı göyçəklərə demək istəyirəm ki, yalan deyirsiniz. Gözünüzün içinə kimi yalan deyirsiniz. Xəbəriniz yoxdur ki, özünüz ölmüşsünüz. Əgər, yenə də deyirəm, Adil Azay varsa, Rövşən İsaq varsa, Vüqar Əmirov varsa, İlham Hüseynov kimi aktör varsa, Elxan Abasov kimi, Elxan Yunus kimi aktör varsa, Məlahət Əhməd kimi aktrisamız varsa və adını çəkə bildiyim, çəkə bilmədiyim onlarla, yüzlərlə deyil, onlarla belə sənətçilərimiz varsa Azərbaycanda kim ölə bilməz. Ölməsi də mümkün deyil. Teatrda da kimlərin sadlarını çəkə bilərəm. Azdır, amma var. Amma var. Eləcə də, yenə də qayıdıram, gəlirəm həmin mövzuya, əgər
bir meneviyat varsa, o meneviyat avazı yazar, közerecek ama sönmeyecek. Anamın bir geçen sözü var, anam da onu kimdense deyir. Bir şem ki haqdan yana, badilə sönməz. Mən rəhmətli dayımın bir kitabının adı vardı. Məndən başlanır vətən. Mən o kişi ilə bu mənada çox razıyam. Mən vətəni gözəlləşdirmirəm. Mən sadəcə çalışıram özüm gözəl olum. Mən vətəni yığışdıra bilmərəm. Amma öz otağımı, evimin qabağını yığışdıra bilərəm. Mən əxlaq dərsi vermirəm. Mən sadəcə əxlaqlı oluram. Mən gözəl-gözəl şeirlər oxuyuram. Bilirsiniz niyə? Gerçəkdən. Evimdə otururam, onu oxuyuram mən. Çünki mənim oxuduğum şeirlərdə böyük əxlaq var. Mənəviyyat var. Və istəyirəm ki, mən hələ bugünə kimi heç bir videomun arxasında yazmamışam ki, abunə olun. Heç kimə deməmişəm ki, mənim videolarıma qulaq asın. Amma içimdə bir şey olub ki, demişəm, nətər olur ki, mən bir dənə gizgizə video paylaşıram, 100 dənə like gəlir, 200 dənə də rəy yazırlar. Amma Ramiz Rövşəndən, hansısa bir ağıllı bir insandan ağıllı bir söz deyirsən, hamı belə yanından keçir, baxır. Bu, düşüncəmizin patavalaşmasıdır. Bu, cahillikdir. Nəsimi deyir, var cahil insan, var kamil insan. Bax, cahilləşirik. Niyə? Burada da ən böyük işi görən, günahı olan Azərbaycan televiziyalarıdır. Milləti yalançılığa dolar örgədir, milləti riyakarlığa dolar örgədir, milləti saxtakarlığa da o televiziyalar örgədir. Çünki insan televiziyada bir şey görür, bayırda çıxır bir başqa şey görür. Uşaqlarımızı tərbiyəsiz edən bizik. Anadan doğulanda onları biz tərbiyəsiz böyüdürük, yalançı böyüdürük. Yibunu xoxan gələcək. Uşaq yemir. Oturur gözləyir, xoxan gələcək, xoxan gəlmir. Ana nə oldu? Yalancı. Ana nə qədər belə yalanlar danışacaq? Və bu, min misaldan biri. Atıya gələndə deyəcəm, səni öldürəcək. Uşaq da gözləyir ki, ayla, atam gəlir, məni öldürəcək. Ata gəlir, öldürmür. Qız anı yiyir, can. Ata öldürmədi. Ha, ana yalancıdır. O bunu fikirləşmir, ana yalancıdır. O artıq onun patsazından düşüncə altına yediyir. Orada oturur, həmin o su kimi. Kirəcləşir orada. Bir də görürsən ki, daş kimi həmin o yalanlar yığılır. O da övladına danışır o yalanları, sonra o öz övladına, öz övladına və beləcə yalancı, riyakar, saxtakar, ikiyüzlü, mənəviyyatsız uşaqlar böyüdürük. Uşaqları kirdirmək üçün onlara telefon veririk. 10 dəqiqə, 1 saat, 5 saat dinc diyansın deyə. Telefonla qadasını aldığım. Sən nəyə baxsansa arasında bir dənə üzr istəyən bir çılpaq qadın girməlidir, məlidir, filan şeyi alın, filan eləyin, 5 məkan eləyin. Artıq uşağın patsazına düşüncəsi bununla körranır. Amma dünya bağırır ki, 7, 8, 9 yaşına kimi uşağa telefon verməyin, kompüter verməyin, hətta deyirlər televizor olan otağa bıraxmayın. Özümüz eləyirik. İnsanın özünün özünə elədiyini el aləm yaşı onu eləyə bilməz. Bu qaydadır. Çox güzel. Kamran Bey, sonuncu sualım olacaq sizə. Gələcəkdə hansı işləriniz var və tamaşaçılar, təşkilatlar sizi hansı işlərdə, layihələrdə görə biləcək? Mən Allahı güldürmək istəmirəm. Bilmirəm. Mən heç bilmirəm, buradan evə gelib çıxa biləcəm ya, bilməyəcəm. Ona görə mən çalışacağım ki, nə qədər ki ömrüm var, nə qədər ki həyatım var, çalışacağım adam kimi yaşayayım. Mən bu da ən böyük serialım, mənim ən böyük filmim, mənim ən böyük uğurum evdə 77,
Bir de 69 yaşında atamla anam məni gözləyir. İkisi de qocadı, ikisi de yaşlıdı. Mən bütün mənim doğmalarım bilir ki, mən bütün həyatımı, hər şeyimi xərcləyirəm bu de onların ayaqda durması üçün. Çünki ikisi de insult keçirdi, ikisi de ağır xəstəliklər keçirdi. Mən onları dikərtdim, dikərtdim. Mənim ən böyük serialın tamaşam, ən böyük uğurum, ən böyük nailiyyətim ancaq olardı və s. Heç nə vardı düşünmürəm. Valla. Gözümün sevinci də onlardadır, gözümün yaşı da onlardadır, ürəyimin sevinci də onlardadır. Bax, buradan qabaq 6 yaşında uşağınla dərsə gelmişdim, sənət öyrədirəm. Allah onun anasını, atasını, nənəsini, babasını saxlasın. Niyə? Çünki 6 yaşında uşağı sənət öyrədirlər. Gör, uşaq özü də bilmədən nə qədər xoşbəxt insandır. Aktyorluq sənətini yoxsa? Aktyor sənətini. Amma o özləri də fərqində deyirlər. Onlar məni öyrədirlər. Çünki mən 6 yaşında uşağa bildiyim ən dəyərli fikirləri uşaq cümləsinə çevirib demək məcburiyyətindəyəm və axtarıram, necə deyim ona bunları və deyirəm. O da onu yavaş-yavaş başa düşür. Gözümün qabağında bir gönçə yavaş-yavaş gül kimi açılır. Sevinməyə o qədər şeylər var ki, belə də sevinmək olur. Qalansa nələrlə, nələrlə, onu bilmirəm. Mən bilmirəm sağ başıma nə gələcək. Mən duasıyam ki, Allah atamı, anamı mənə çox görməsin. Onsuz da bu ağır zəmanədə onları mən güclə də nəyəsə mən ağlayan oğlanlardan döyürəm. Çalışıram ki, Allahın mənə verdiyi maaşla mən onları saxlayayım. Mən Allahın verdiyi maaşla onları saxlayıram. Şükür buna da. Buna da şükür. Mən heç kimdən doğmasa mən Allahımdan, bir də dəyərli dostlarımdan xeyli razıyam. Çox dəyərli dostlarım azdır, amma var. Kamran Bey, təbii ki, aktyorsuz, sənətçisiz və biz də aktyor kimi, sənətçi kimi sizə ancaq yaradıcılıq uğurlar arzuluyor. Təbii ki, aktyor üçün ən böyük sevinç səhnədir, ekran işidir. Bu işləri arzuluyuruq sizə, uğurlar diləyirik sizə və redaksiyamıza gəldiyiniz üçün sizə çox təşəkkür edirik. Mən ümumiyyətlə, həyatda dəyər verdiyim, hörmət elədiyim dəyərli insanlar var. Xeylidir. İnandırım sizi. Mən bir jurnalist xanım tanıyıram. Onu mütəmadi izləyirəm. Ən çox da o bir rayal görəndə ki, o rayalın arxasına keçir və o rayalı elə ürəklə çalır. Mən onun ifalarını 2 dəfə, 3 dəfə baxıram, dinləyirəm və ondan doğrudan zövq alıram. İndi o xanım məni öz studiyasında dəvət edib və məndən müsahibə aldı. Mən həmin xanıma, yəni sizə minnətdarlığımı bildirirəm. Mənə xoşdur ki, siz məni dəvət eləmişsiniz. Mənə xoşdur ki, bu studiyadayam. Mənə xoşdur ki, sizinlə həm söhbətəm. Nə yaxşı ki, siz varsınız. Nə yaxşı ki, dövrümüzdə, zamanəmizdə, bax, indi çıxacam buradan o belə boz rəngli şəhərə. Bax, bu boz rəngli şəhərdə ara sıra belə rəngli insanlar görürük. Mən xoşdur ki, həyatımda, həyatımızda, həyatımda sizin kimi dəyərli, rəngli, gözəl, maraqlı, nurlu, ziyalı insanlar var. Çox sağ olun. Hər şeyə görə çox sağ olun. Minnətdaram. Ümumiyyətlə, Azərbaycan sənəti üçün, Azərbaycan üçün nəsə eləyən bu boydadan tutmuş bu boyda, amma həqiqətən nəsə eləyən insanların hamısına minnətdaram. Azərbaycanı sevməyənlərə yalnız nifrətim var. Vəssalam, bu tarihə getdi. Çünki biz böyük millətik, amma kiçik görsənirik. Kaş oyun olsun ki, üzrəsin, kaş oyun olsun ki, olduğumuz kimi görünə bilək. Bu ümidlərlə mən hər birinizə sevgilər, saygılar, həm tamaşaçılara, həm sizə sevgilər, saygılar diləyirəm. Var olun. Bir daha təşəkkür edirəm Kamran Bey. Minnətdarım. Hörmətli izləyicilərimiz, TV Müsavatda bugünkü verilişimiz başa çatdı. Yeni verilişlərdə yeni müsahiblərlə görüşənə deyil. Sağ olun.